Vadim müəllim, ölkənin baş bankiri Elmar Rüstəmov 27 ildir ki, Azərbaycanda, yəni Mərkəzi Bankın sədri olaraq fəaliyyət göstərir. Təbii ki, indi biz bugünkü iclası ekranlara gətirdik. Milli Məclisdə baş tutan yeni dəyişikliklər söhbət gedir. Prezidentin təqdimatı əsasında müzakirələr aparılıb. Bu kadr dəyişikliyini zərur edən məqamlar nədir? İlk olaraq ona eşidək sizdən. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, Elmar Rüstəmov 95-ci ildən deyil, 1992-ci ildən Mərkəzi Bankda fəaliyyət göstərir. 92-ci ildən Mərkəzi Bank İdarə Heyəti Sədrinin birinci müavini vəzifəsinə gətirilmişdi. Yəni 30 il idi ki, Elmar Rüstəmov bank sistemində işləyirdi. Onun 25 ili 95-ci ildə faktiki olaraq Mərkəzi Banka rəhbərlik etmişdi. Kifayət qədər təcrübəli bir insandır. Bank sistemini mən dərdim ki, təkmilləşdirilməsində, müəyyən problemin həllində fəal iştirak edən insanlardan biri olub və o cümlədən devalvasiya dövründə, sonra əmanətlərin, kreditlərlə əlaqədar, məsələ, dollarla olan əmanətlərin qaytarılması olan məsələlərdə mövqeyi həmişə aşkar olmuş və o mövqeydə bizimlə bir yerdə bu məsələləri həll etmişdir. Amma Elmar Rüstəmov, yenə deyirəm, onun hardası Yunanın 16-dır deyirsən, 70 yaşı tamam olur. Biliriz ki, cənab prezident son vaxtlar çox ciddi kadr islahatlarına start verir və ümumiyyətlə sistemdə, hökumətdə və digər orqanlarda canlanlaşma prosesi həyatı keçirilir. Bu da onun bir nümunəsidir. Onun yerinə getirilən Talib Kazımovundan bir 12-13 ilə yaxındır ki, tanıyıram. Yəni, əvvəlcə Standart Bankda bir bankçisi kimi fəaliyyət göstərir, sonra Paşa Bankda fəaliyyət göstərir. Mən deyərdim ki, cavan yaşına baxmayaraq, ümumiyyətlə bu sistemdə adi işçidən tutmuş ta ki, idarə heyətinin sədrinə qədər, yəni Paşa Bankın idarə heyətinin sədrinə qədər vəzifəyə yüksəlir. Kifayət qədər təcrübəsi olmasa da, amma ki, bank sistemini kifayət qədər bilən insandır. Biz müzakirədə komitənin iclasında bir sürü məsələlərə toxundu, komitə üzvləri demək olar ki, əksəri çıxış elədi, digər perspektiv məsələlər var, cari məsələlərdən başqa. Bu məsələlər həmişə bizim nəzarətimiz altında olur və Milli Məclisdə bu cümlədən komitənin iclasında mütəmadi məsələlərə toxunur. İkincisi də Mərkəzi Bank ümumiyyətlə birbaşa İqtisadi Siyasət Komitəsi üçün işlədiyi üçün biz tövsiyə elədik ki, o təyin olunandan sonra cənab prezidentin fərmanı ilə mütəmadi olaraq İqtisadi Siyasət Komitəsi ilə əlaqə saxlasın, bizim qaldırdığımız məsələlərə daha ciddi yanaşsınlar ki, AHA tərəfindən ümumiyyətlə bank sisteminin əlaqədar ciddi problem, istər hüquqi, istər fiziki şəxslərdən, kreditlər, kredit faizlərindən və digər məsələlərdən ciddi problemlər yaranmasın. Və tövsiyə elədik ki, Milli Məclisin plenar iclasında sabah müzakirəyə çıxarılsın. Vadim, maraqlı detala toxundunuz ki, bu kommunikasiyanın yaradılması, daha ciddi yanaşılması məsələsi. İndi bəzi iqtisadi detallar bizə də məlumdur ki, uçot faiz dərəcəsi dəyişəndə və yaxud da dəyişməyəndə ümumilikdə banklarda kredit faizi məsələsi, depozit faizi məsələsi, real inflyasiya səviyyəsini nəzərə almaq şərtilə. Burada təbii ki, bank sistemində də sizin də qeyd etdiyiniz kimi bir çox nüans var ki, onu həll etmək lazımdır, həm də bu böhran dövrlərində. Və bizim üçün maraqlı olan hansı detaldır? Kadr islahatları prosesində, hansı ki biz indi müşahidə edirik, bu proseslərin gedişatında necə fikirləşirsiniz? Mərkəzi Bankın fəaliyyətində hansısa bir dəyişikliyi gözləmək olarmı? Ümumiyyətlə dəyişikliyi biz gözləyirik, açıq deyim sizə. Çünki biz, mən qaldırdım bir neçə məsələni. Bir o da öyle, inflyasiya məsələsi var, manatın məzənnə məsələləri var. Çox ciddi məsələlər Mərkəzi Bankın qarşısında dayanır və o məsələləri cilovlamağa böyük ehtiyac var. Yəni, dünyada gedən proseslər, Ukrayna-Rusiya müharibəsi və s. Bunlar hamısı əlbəttə Mərkəzi Bankın fəaliyyətində də hiss olunmalıdır. Ciddi islahatlar həyata keçirilməlidir. Adi bir misal gətirdim. Nəsə, son vaxtlar 4 dənə bank bağlandı Azərbaycanda. Amma büyünə qədər bizim əmanətçilər öz vəsaitlərini o banklardan ala bilmir. Yəni, ciddi problemlər var. Faiz dərəcələrinə əlaqədar mən bir tövsiyə elədim ki, məsələ çox ciddidir. Əhalini həm hüquqi, həm fiziki şəxsləri, xüsusilə sahibkarları, kiçik orta sahibkarları, iri sahibkarlar çox ciddi düşündürür, narahatlar bu məsələ ilə əlaqədar olaraq. Hətta fikir verirsə, son vaxtlar o qədər də kreditdə meyilli insanların, sahibkarların sayı azalır get-gedə. Bu da ondan ibarət ki, faizlər
yüksəkdir, müəyyən problemlər yaşanır. Yəni, güzəşli şərtlərdə müəyyən hallar var ki, misal ki, kənd təsərrüfatı, digər sahələr, onlara baxmaq lazımdır. Yəni, məsələ kifayət qədər çoxdur, böyüdür və İqtisadi Siyasət Komitəsinin sədri də elə biz hamımızda ümumiyyətlə belə qərarı gəldi ki, Mütəmadi Mərkəzi Bankın Milli Məclisinin komitəsində müəyyən məsələləri yığışı müzakirə edəcək. Çünki bu çox önəmlidir, çünki çox ciddi məsələlər var bank sistemində və biz onları əhalinin normal sosial vəziyyətini yaxşılaşdırmaq üçün mütləq həll etməliyik.